Bundan bir önceki videoda Quranda günəş mənasına gələn Şəms surəsindən danışmışdıq. Həmin bu surənin bütün ayələrinin axırı sanki günəşin hidrogen və heliumdan ibarət olduğunu göstərilmişcəsinə hə hərfi ilə bitməsinə diqqət çəkmişdik. İstər-istəməz insanın ağlına bir sual gəlir. Bəs axı Quranda Qamər, yəni ay mənasına gələn surə də var. Əgər Şəms surəsində belə dərin məna varsa, görəsən Qamər surəsində də bu cür mənalar görmək olar? Ümumiyyətlə ayın hansı elementlərdən təşkil olunduğuna baxsaq, günəşdəki kimi dəqiq önə çıxan bir element olmadığını görərik. Əsasən dəmir, maqnezium, alüminium və s. kimi digər maddələrdən təşkil olunur. Amma diqqət eləsək, bu elementlərin gözə çarpan bir ortaq cəhəti var. Ayın tərkibi olan bu elementlərin hər biri sərt elementlərdir. Əgər indi Quranı açıb Ay surəsinə baxsaq, gözümüzə açıq-aydın bir şey dəyəcək. Bu surənin bütün ayələrinin axırı qəribə bir şəkildə sanki ayın ancaq sərt elementlərdən təşkil olunduğuna işarə edilmiş kimi, ərəb əlifbasının ən sərt oxunan hərfi olaraq bilinən ra hərfi ilə bitir. Baxın, bir neçə ayəsi demirəm, bu surənin bütün ayələrinin axırı ra hərfi ilə bitir. İqtarabatis-səatu vanşaqqal-qamar deyə başlayır. Digər ayələrin sonluğu müstəmir, müstəqir, müzdəcar kimi bitir. Hətta daha maraqlı tərəfi, diqqət elədiksə, az öncədən bəri gördüyümüz qəsdi olaraq Ay surəsində bu qədər gözümüzə batan ra hərfi ərəb əlifbasında ən çox aya bənzəyən hərfdir. Demək ki, bu hərfin Ay surəsində bu qədər işlədilməyi boşuna deyil. İndi düşünək, bir insanın bunu bu cür yaza bilməsi üçün birinci ilk başda ayın sərt elementlərdən təşkil olunduğunu bilməlidir. İkinci, bir surənin adını Ay qoymalıdır. Üçüncü, həm cümlələri insanlara əsrlərlə xitab edəcək qədər dərin yazmalıdır, həm də bu dərin cümlələrin mənasını örtmədən həmin cümlələrin axırını ayın sərt elementlərdən təşkil olunduğunu göstərmək üçün ərəb əlifbasının ən sərt hərfi ilə bitirməlidir. Dördüncü, gözə çarpmaq üçün bu surənin bir ayəsini yox, bütün ayəsini bu hərflə bitirə bilməlidir. Beşinci, hərfi elə seçməlidir ki, həm əlifbanın ən sərt hərfi olsun, həm də ən çox aya bənzəyən hərf olsun. Və başqa saya bilməyəcəyi minlərlə hikməti. Gəlin səmimi danışaq, nə qədər təsadüf ola bilər ki, bu qədər məna üst-üstə düşsün? Və ya hansı insan ağlının bunu eləməyə gücü yetər? Heç düşünürük ki, biz hələ Quranın hərflərinin nələr deyildiyini anlamağa çalışırıq. Bəlkə də bu hərflərdən anladığımızın 1% belə deyil. Hər halıyla bu örnəkdə Quranın Allah kəlamı olduğunu bizə açıq-aydın göstərir.